Və biz xüsusi karantin rejimi müddətinin uzadılması və bəzi məhdudiyyətlərin aradan qaldırılması ilə bağlı tədbirlər barədə Nazirlər Kabinetinin qərarında dəyişiklik edilməsi ilə bağlı sizə xəbər vermişdik. Dəyişikliyə əsasən iyunun 21-dən hava nəqliyyatı vasitəsilə daha 7 ölkə vətəndaşlarının Azərbaycana giriş çıxışına icazə verilib. Bu ölkələr hansılardır? Məhz bu ölkələrin vətəndaşları Azərbaycana gələ biləcəklər. Amerika Birləşmiş Ştatları, Böyük Britaniya, Macaristan, İsrail, Birləşmiş Ərəb Əmirlikləri, Bəhreyn və Qətər.